Bakıda möhtəşəm dövlət bayrağı meydanın açılanda mən çıxış edərkən demişdim ki, gün gələcək və Azərbaycan bayrağı işğal edilmiş torpaqlarda, o cümlədən Şuşada qaldırılacaq və bu gün gəldi. Biz gəlmişik bura qalib kimi, bayrağı da qaldırmışıq. Bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Döyüşə döyüşə gəlmişik. Heç kim bu torpaqları bizə elə-belə verməyir. Heç bir danışıqlar, heç bir əhmiyyətə malik deyil. Biz gördük ki, ancaq öz gücümüzlə öz torpaqlarımızı azad etməliyik. Və bunu etdik. Bütün dünyaya gücümüzü sübut etdik, göstərdik. Düşmənin başını əzdik. Düşməni məcbur etdik ki, diz çöksün bizim qabağımızda. Kapitulyasiya aktına imza atsın.